Xəbərək içməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zil düyməsini açmağı unutmayın. Prezident və birinci vitse-prezident işğaldan azad edilmiş Füzuli və Cəbrayılda olublar. Noyabrın 16-sında Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyeva işğaldan azad edilmiş Füzuli və Cəbrayıl rayonlarında, o cümlədən Füzuli və Cəbrayıl şəhərlərində olublar. Bu barədə Azərtac məlumat yayıb. Şuşanı saxlamaq mümkün olsaydı, saxlayardıq. Yeni Sabah xəbər verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan parlamentin tribunasından deyib. Onun sözlərinə görə son iki gündə Şuşadan 300-dən çox erməni döyüşçüsünün meydi götürülüb. Mən bu barədə danışmaq istəmirdim, amma məcburam. Son iki gündə Şuşadan 300-dən çox erməni hərbçisinin meydi götürülüb. 300-dən çox meyit. Siz döyüşün miqyasını təsəvvür edirsiniz. Bəzi adamlar var ki, güya generalların yaxud siyasi rəhbərliyin Şuşa uğrunda döyüşməmək barədə əmr verdiyini deyir. Onda bu ölənlər kimin əmri ilə döyüşün həlakı olublar? Nikol Paşinyanın sözlərinə görə Şuşanın verilməsi barədə şayə yayanlar istintaq orqanlarına dəvət olunur. Onlardan bu informasiyaları hardan aldıqları, satqının kim olduğu barədə soruşulur. Lakin həmin şəxslər ifadələrində qeyri-müəyyən şeylərdən danışırlar. Suallara konkret cavab verə bilmirlər. Deyirlər, Şuşanı satmışıq. Şuşanı kim satıb? Əgər satmışıqsa, son 30 il ərzində satmışıq. Ona görə ki, Şuşa bədbəxt, boz şəhər idi. Yeni Sabah xəbər verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan bugün parlamentdəki çıxışı zamanı deyib. Bizə Şuşa lazım idi mi? Əgər lazım idisə, niyə belə vəziyyətdə idi? Bizə bu azad edilmiş ərazilər lazım idi mi? Əgər lazım idisə, niyə? İndi deyirlər ki, niyə Qarabağ prezidentinin inaqurasiyası Şuşada keçirilib? Təsəvvür edin, 30 il bütün erməni elitası hesab edirdi ki, Şuşa dağlıq Qarabağ şəhəridir və Qarabağ prezidentinin orada tədbir keçirmək haqqı yoxdur. Bax, Şuşa şəhəri onda fikirlərlə olmayanda satılmışdı. Əgər beyinlərdə olsaydı, belə bir sual ortaya çıxmazdı, deyə o bildirib. Onun sözlərinə görə bu ərazilər oktyabr ayında təhvil verilməyib. Bu ərazilər 30 ildir təhvil verilmişdi. Orada hər yeri alaq otları basanda. Paşinyan qeyd edib ki, son 30 il ərzində onlar aşağıdakı məntiqlə yaşayıblar. Müharibə istisna olmaqla düşmənə bir qarış da torpaq verməmək. Biz hətta onların arasında ziddiyyət olduğunun fərqinə varmadıq. Biz bu seçimi son 2 il yarımda etdik. Bəlkə pis bir seçim idi. Bəlkə də başa düşmədik ki, bu seçim üzərində işləməyə macal tapmayacağıq və biz bu seçimdə məğlub olduq. Şəxsən mən buna görə tam məsuliyyət daşıyıram. Son 30 ildə şuurumuzda kök salmış. Pul verəcəm, orduda xidmətdən azad olacağım vətənpərvərlik modelinə yenidən baxmaq lazım idi, deyən Paşinyan ictimaiyyətin ondan cavab tələb etməli olduğunu söyləyib. Amma əlavə edib ki, o da çoxlarından cavab tələb etməlidir. Qarabağda müşahidə postlarının quraşdırılması prosesi başa çatdırıldı. Rusiya sülh məramlarının Qarabağda təmas xətti boyu müşahidə postları yerləşdirilməsi prosesi başa çatıb. Yeni Sabah xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmisi açıqlama verib. Təmas xətti boyu müşahidə postlarının quraşdırılması prosesi başa çatıb. Onlar təmas xətti boyu 24 saatlıq müşahidə aparırlar, deyə açıqlamada bildirilib. Azərbaycan, Rusiya və Ermənistan rəhbərliyinin yayımladığı üç tərəfli bəyanata əsasən işğal altında olan Ağdam rayonundakı mövqelərini boşaltmaqdan imtina edən erməni silahlı qüvvələrinin bəzi qruplarına növbəti dəfə xəbərdarlıq edilib. Bununla bağlı sosial şəbəkələrdə video yayılıb. Videodan görünür ki, ərazidə səs gücləndirici vasitəsilə ermənilərə xəbərdarlıq edilir ki, sakit şəkildə silahı yerə qoysunlar və ərazini tərk etsinlər. Bildirilir ki, onların təslim olmaması və ölümü nəticəni değişmeyecek.
Laçın dəhlizində sülhməramlı birləşmələrin hərbi kolonunun keçidini təmin edən 7 müvəqqəti müşahidəçi postu qurulub. Biqaz axşamazı istinadən xəbər verir ki, bunu Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi İqor Konashenkov bugün keçirilən brifində deyib. Bundan əlavə o qeyd edib ki, hərbi mütəxəssislər tərəfindən Xankəndi görüş yolunun 1 kilometrlik hissəsi minalardan təmizlənib. Laçın dəhlizində ərazinin minalardan və partlayıcı maddələrdən tam təmizlənməsi işləri aparılır. Xankəndi görüş yolunun 1 kilometrlik hissəsi yoxlanılıb və minalardan təmizlənib. Həmçinin 27 ədəd sıradan çıxmış və zədələnmiş texnika yolun gediş-gəliş hissəsindən təmizlənib, deyə Müdafiə Nazirliyi rəsmisi bildirib. Rusiya Prezidenti Vladimir Putin və Fransalı həmkarı Emmanuel Macron Dağlıq Qarabağ ətrafındakı vəziyyətin inkişafını müzakirə ediblər. Biqaz RT-yə istinadən xəbər verir ki, bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Bundan başqa, Putin həmkarına Qarabağdakı vəziyyətin stabilləşməsindən sonra orada Rusiya sülhməramlarının kontingentinin yerləşdirilməsindən danışıb. Paşinyan Xarici İşlər Nazirini istifaya göndərdi. Ermənistanın baş naziri Nikol Paşinyan Xarici İşlər Naziri Zöhrab Natazakanyanı tutduğu vəzifədən azad etdiyini bəyan edib. Bu barədə Sputnik Ermənistan məlumat verib. Nikol Paşinyan bu barədə Ermənistan parlamentində parlamentarilərin suallarını cavablandırarkən söylüyüb. Yerevan şəhərinin mərkəzində müxalifətin keçirdiyi miting zamanı baş nazir Nikol Paşinyanın istifası tələbi irəli sürülüb. Baku WS reportu istinadən xəbər verir ki, miting iştirakçıları həmçinin müvəqqəti hökumət yaratmağı və növbədən kənar seçkilərin keçirilməsini tələb edirlər. Xatırladaq ki, bugün ölkənin xarici işlər naziri Zöhrab Natasakanyan istifa verdiyini açıqlayıb. Qarabağda məğlubiyyətə görə Ermənistan ordusunda həbslər başlayıb. Baku WS APS-nədən xəbər verir ki, bu barədə Ermənistan Müdafiə Nazirliyinin itkin düşmüş və əsir götürülmüş şəxslərlə iş üzrə komitəsinin sədri Polkovnik Vitali Voskanyan bildirib. Onun sözlərinə görə Qarabağda döyüşlərdə erməni hərbi qulluqçularının ölümünə səbəb olan zabitlər arasında həbs olunanlar var. Günahsız yerə hərbçilərin ölümünə səbəb olan hərəkətlərdə iştirak edən hər kəs qanunun sərtliyi ilə cəzalandırılacaq. Artıq həbs olunanlar var. Ermənistan Müdafiə Nazirliyinin rəsmisi qeyd edib ki, Cəbrayıl istiqamətində hərbi hissənin zabitləri barəsində cinayət işi başlanıb. Cinayət işi çərçivəsində kifayət qədər dəlillər toplanıb. O, bəzi şəxslərə qarşı cinayət işinin başladıldığını və bu şəxslərin bəzilərinin əməllərində cinayət tərkibinin olduğunu vurğulayıb. Topladığımız bütün materiallar istintaq komitəsinə göndəriləcək deyib. Azərişıq ASC işğaldan azad edilmiş ərazilərin elektrik enerjisi ilə təchizatı istiqamətində işləri davam etdirir. Baku WS xəbər verir ki, Cəbrayıl rayonundan sonra Şuşada da səhmdar cəmiyyətinin hesabına işıq yamağa başlayıb. Bunu Şuşa məscidinin işıqlandırılması ilə bağlı yayılmış kadrlardan görmək mümkündür. Azərişıqdan bildirilib ki, Ali Baş Komandanın rəhbərliyi altında işğaldan azad edilmiş ərazilərimizin dayanıqlı və keyfiyyətli elektrik enerjisi təchizatının yaxşılaşdırılması istiqamətində işlər davam etdirilir. Yaxın günlərdə digər ərazilərimizdə də Azərbaycan işığı yanacaq. Qarabağ Azərbaycandır.
Ermənistanda itkin düşən hərbçilərin valideynləri və qohumları İrəvanda Müdafiə Nazirliyinin binası qarşısına toplaşaraq, ərləri, qardaşları və övladlarının harda olmaları haqqında suala cavab tələb ediblər. Baku WS xəbər verir ki, bu barədə Sputnik Armeniya məlumat yayıb. Aksiyada iştirak edən erməni anaları uşaqlarımız hardadır, uşaqlarımızı geri qaytarın, niyə silahlıların heç birində adlar yoxdur deyə etiraz ediblər. Qeyd edək ki, Ermənistanın siyasi və hərbi rəhbərliyinin apardığı işğalçı missiyanın qurbanına çevrilən erməni əskərlərin ölümləri yaxınlarından gizlədilir. Qarabağ uğrunda gedən 45 günlük döyüşdə məğlub olan Ermənistan ordusu minlərlə hərbçisini itirsə də, baş nazir Nikol Paşinyan bunu Ermənistan ictimaiyyətinə açıqlamır. Bunun nəticəsidir ki, erməni əskərlərin ailələri hər gün aksiyalar keçirərək onların yaxınlarının aqibəti barədə doğru məlumatın verilməsini tələb edirlər. Bura Cəbrayıl şəhərinin mərkəzidir. Bir dənə də salamat bina yoxdur. Bir dənə də bina qoymayıblar. Yalnız o tərəfdə özləri üçün hərbi hissə tikiblər. Bütün qalan infrastruktur, evlər, məktəblər, binalar, ictimai binalar hamısı düşmən tərəfindən sökülüb. Onlar buna görə beynəlxalq məhkəmələrdə cavab verəcəklər. Yeni Sabah xəbər verir ki, bu sözləri Azərbaycan prezidenti İlham Əliyev işğaldan azad edilmiş Cəbrayıl şəhərinə səfər edərkən deyib. Prezident Kəlbəcərdə ermənilərin törətdikləri yanğınların da cavabının veriləcəyini qeyd edib. Mən demişəm, bir daha demək istəyirəm, beynəlxalq qurumlar, ekspertlər gələcək, bütün ziyan hesablanacaq, 30 il ərzində bizə vurulmuş zərər nəzərə alınacaq və onlara qarşı təzminat iddiası qaldırılacaq. Bugünlərdə Kəlbəcəri dağıdan, meşələri qıran, binaları, məktəbləri yandıran düşmən onun da cavabını verəcək. Onlar düşünürdülər ki, bu dağıntılardan sonra heç vaxt Azərbaycan əhalisi bura qayıtmayacaq. O məqsəd buraları dağıdıblar, amma səhv ediblər. Biz qayıtmışıq, durmuşuq burada, öz doğma torpaqlarımızda, Cəbrayıl şəhərində. Bütün buraları yenidən bərpa edəcəyik.